Salam, hər vaxtınız xeyir, xoş gördük. Hava haqqında məlumat izləyirsiniz. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometrologiya Departamentinin Hidrometroloji Proqnozlar Bürosundan verilən məlumata görə gündüz saatlarında əsasən yağmursuz hava şəraiti müşahidə olunacaq. Ayrı-ayrı yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Ayrı-ayrı bölgələrimizə nəzər saldıqda isə Naxçıvan Muxtar Respublikasında əsasən yağmursuz hava şəraiti müşahidə olunacaq. Bəzi yerlərdə zəif duman olacaq. Temperatur gecə 7-12 dərəcə şaxta, gündüz saatlarında isə 8 dərəcə isti olacaq. Yuxarı Qarabağ ərazisində də əsasən yağmursuz hava şəraiti müşahidə olunacaq. Gecə və səhər bəzi yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Temperatur gecə 6-11 dərəcə şaxta, gündüz saatlarında isə 5 dərəcə isti olacaq. Gecə və səhər yollar buz bağlayacaq. Qərb bölgəmizdə də əsasən yağmursuz hava şəraiti müşahidə olunacaq, şərq küləyi əsəcək. Temperatur gecə 2-7 dərəcə şaxta, gündüz saatlarında isə 3-8 dərəcə isti olacaq. Şimal bölgəmizdə də gündüz əsasən yağmursuz hava şəraiti müşahidə olunacaq, şərq küləyi əsəcək. Temperatur gecə 3-8 dərəcə şaxta, gündüz saatlarında 1-6 dərəcə şaxta, dağlarda gecə 8-13 dərəcə şaxta, gündüz saatlarında isə 5 dərəcə şaxta olacaq. Mərkəzi Aran rayonlarında da əsasən yağmursuz hava şəraiti müşahidə olunacaq, gecə və səhər bəzi yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Temperatur gecə 5 dərəcə şaxta, gündüz saatlarında isə 4-9 dərəcə isti olacaq. Cənub bölgəmizdə də gündüz saatlarında əsasən yağmursuz hava şəraiti müşahidə olunacaq. Temperatur gecə 2 dərəcə şaxtadan 2 dərəcədək isti, gündüz saatlarında 5-8 dərəcə isti. Dağlarda gecə 8-13 dərəcə şaxta, gündüz saatlarında isə 5 dərəcə isti olacaq. Bakıda və Abşeron yarımadasında isə dəyişkən buludlu hava şəraiti müşahidə olunacaq. Mülayim cənub küləyi əsəcək. Temperatur gecə 5 dərəcə şaxta, gündüz saatlarında 4-7 dərəcə isti. Bakıda gecə 1-3 dərəcə şaxta, gündüz saatlarında isə 4-6 dərəcə isti olacaq. Geldin ömrüme.
bizim bugünkü bu şənbəki qonağımız bizim sevilən və seçilən sənətçimiz Samir Piriyevdir və elə gəlişi ilə də bura bizim studiyamıza çox gözəl bir abuhava bəxş etdi. Xoş gəlmişsiniz Samir bəy, səfalar gətirmişsiniz. Xoş gördük, təşəkkür edirəm. Bizim üçün çox maraqlıdır ki, Samir Piriyev hansı hava durumunu daha çox bəyənir? Ümumiyyətlə hava, yəni belə deyək də, havanın soyuq, isti olması mənim üçün belə o qədər əhəmiyyət kəsb eləmir. Ona görə ki, mən ümumiyyətlə hər bir havaya uyğunlaşmağı bacara bilən bir insanam. Ola bilər bu mənim bürcümdən irəli gəlir. Mən həm də bizim bu bürcümüzün ərəfəsidir, hansı ki, dolça bürcü altında olan insanların. Biz ümumiyyətlə qış ayında doğulan insanlar, yəni hər zaman əksəriyyəti qışı sevir, isti havaları sevmir. Amma zərurət hallarında, yəni mənim kimi insanlar belə deyək də, istisna olmaqla biz isti havaları da sevirik. Amma yenə dediyim, havanın soyuqluğu, istiliyi, ümumiyyətlə mən fərq qoymuram. Fərq qoymuram. Yəni çalışıram ki, hərəsinin öz gözəlliyi var. Bəs hava durumunun necə olmasına, sizin əhval-ruhiyyənizə nə dərəcədə təsir var? Yox, qətiyyən, qətiyyən. Mən sizə deyim, əgər qanımı qaraldan olmasa, xətirmə dayanı olmasa, istəyir yay olsun, istəyir qış olsun, istəyir çolğun olsun. Yəni, hansı hava durumu Samir Piriyevi ruhdan salır? Hər hansı bir iş dalıyca yollananda, tədbirə gedəndə, çəkilişə gedəndə? Əslində, mənim böyük bir xoşbəxtçiliyim var o barədə ki, mən bayaq da dedim, təkrarçılıq olmasın, ümumiyyətlə, bütün havaları sevirəm. Yəni, soyuğu soyuq kimi qəbul edirəm. Yağışlı, qarlı, toranlı, şaxtalı. Xüsusən romantik insanlar, poeziya və şeiriyyat aşıq olan insanlar çiskinli və yağışlı havanı daha çox sevirlər. Daha duyğusal olurlar, daha belə deyək də, biraz romantik anlar yaşamaq üçün onlar xoşlayırlar belə havaları. Ancaq belə şeir. Amma romantik, əsl romantik insanlar elə onun üçün yayın, qışın hər bir şeydə gözəlliyi axtarırlar və inanıram ki, elə romantik insan yayda da romantik olur, qışda da olur, yağış yağanda da, yarpaqlar töküləndə də, qar yağanda da. Qar yağanda. Təsadüfən şeir yazmırsınız. Şeir yazmıram, amma belə getsə yazacağam. Belə getsə. Hə, belə getsə yazacağam. Əslində, Samir bəy, mən bunu hər zaman qeyd edirəm və söylərəm, bir daha qeyd edəcəm. İlin 365 günü havalar dəyişkən ola bilər. Əsas o ki, bizim hər birimizin hər zaman əhval-ruhiyyəsi dəyişilməz olaraq qalsın. Sonda, Samir bəy, biz sizə öz təşəkkürümüzü bildiririk. Biz sizə təşəkkür edirik. Dəvətinizi qəbul edib gəldiyinizə görə. Bəli, əziz tamaşaçılarımız, bizim bugünkü bu şənbəki qonağımız sənətçimiz Samir Piriyev oldu. Gələn şənbə bizim kim olacaqsa qonağımız sözün düzü, bunu heç mən özüm də bilmirəm. Adam tapma söz, məni çağırarsınız. Mütləq. Odur ki, gələn şənbə görüşənədək söyləyirəm. Sağ olun, salamat qalın.